Göygöl rayon polis şöbəsində əməkdaşlar əməliyyat tədbiri həyata keçiriblər. Rayon ərazisində qanunsuz ov edən qohumları yaxalayıblar. Ölün Tüylalar kənd ərazisində qanunsuz ov edən 5 nəfərdən ibarət dəstə saxlanılıb. Həmin kəndin sakinləri olan qohumlar heç bir sənədi olmayan silahlarla 2 ədəd dovşan ovlayıblar. Saxlanılan şəxslərin dediklərinə görə, kəndə tez-tez hücum edən yırtıcılara qarşı tədbir görmək üçün ov silahlarını əl atıblar. Əraziyə çıxmışdım, qar yağmışdı. Getdim yırtıcı heyvanların canavarın izinə rastlaşdım. Əmlərimi çağırdım. Qarşıma 2 dənə dovşan çıxdı. Hərəsinə bir patron attım, vurdum. Saxlanılan şəxslərdən müvafiq sənədləri olmayan 2 ədəd toz və 3 ədəd iş markalı ov tüfəngi və 84 ədəd patron, habelə ovladıqları heyvanlar götürülüb. 14.01.2019-cu il tarixdə saat 16.00 radələrində rayon polis şöbəsinə Göygöl rayonu Tülallar kəndi ərazisində bir neçə şəxsin qanunsuz ovçuluq fəaliyyəti ilə məşğul olması barədə məlumat daxil olmuşdur. Göygöl rayonu Tülallar kənd sakinləri Bağırov Nazir Tahiroğlu, Bağırov Xanlar Daşdəmiroğlu, Bağırov Şükür Daşdəmiroğlu, Bağırov Bayram Daşdəmiroğlu, Bağırov Namiq Xanlaroğlu, ov silahları, daraqlar və 2 ədəd ovladıqları çöl dovşanları ilə birlikdə Göygöl rayon polis şöbəsinə gətirilmiş. Faktla bağlı Göygöl rayon polis şöbəsində araşdırma aparılır.